Salam uşaqlar, nəhayət ki, Abdurient 4 jurnalı 4 imtihan mərkəzi tərəfindən çap olundu. Jurnalda müsabiqə şərtləri, plan yerləri və ilk ödənişlər yer almaqdadır. Bununla bərabər bal statistika jurnalı da çap olunmuşdu 2-ci və 3-cü qruplar üzrə. 1-ci və 4-cü qruplar üçün isə deməli, qabiliyyət imtihanları bitdikdən sonra avqust ayının təxminən 13-14-ü çap olunacaq. Neçə gündür sosial şəbəkələrdə belə bir məlumatlar yayılıb ki, özəl universitetlərdə plan yerlərinin sayı daha artırılıb, yəni daha çox olacaq. Əsasən də Xəzər Universiteti və digər özəl universitetlərdə. Ümumilikdə qruplar arasında olan vəziyyətə baxsaq, belə deyək də, birinci qrupda balların qalxması gözlənilir. Daha çox abituriyent yaxşı nəticələr göstərib, həm birinci, həm dördüncü qruplar üzrə. İkinci qrupda aşağı bal toplayan abituriyentlər arasında rəqabətin güclü olacağı gözlənilir. Həmçinin üçüncü qrupda 400 baldan 599, yəni 600 bal arası bal toplayan arasında deməli, rəqabətin güclü olacağı gözlənilir. Birazdan jurnalın PDF variantı hazır olacaq. Həm Telegram kanalında paylaşacağım, həm də YouTube kanalında paylaşacağım. YouTube kanalında da paylaşım, mən izahlar verəcəm. Yeni yaradılan ixtisaslar hansı ixtisaslardır? Hansı universitetlərdə plan yerləri daha da artırılıb? İllik ödənişlər qalxıb mı, düşüb mü? Necə edək ki, düzgün ixtisas seçimi eləyək? Yəni, qruplar arasındakı vəziyyəti öyrəndikdən sonra necə eləyək ki, düzgün ixtisas seçimi eləyək? Bununla bağlı böyük izahlar olacaq, yəni geniş izahlar verəcək YouTube kanalında. Qeyd edeyim ki, avqust ayının 16-sı başlayacaq seçim. Ali təhsil məsələlərində avqust ayının 28-də kimi davam edəcək. Yəqin ki, bilirsiniz, amma yenə də deməkdə fayda olar məncə. Ümumi qruplar üzrə əlavə, keçənlə nisbətlər 4000 əlavə plan yeri ayrılıb. Bu 4000 plan yerin ən çox hansı universitetə düşüb? Onunla bağlı jurnalı təqdim etdikdə sizlərə məlumat verəcəm. Yəni, jurnalı burada da əldə edə bilərsiniz, YouTube kanalımda izahlı şəkildə paylaşacağım. Həmçində PDF variantını istəyənlər də Telegram kanalına qoşulub, oradan baxa bilərlər. Jurnalı satış köşələrindən də əldə edə bilərsiniz və dimin saytında ödəniş edərək əldə edə bilərsiniz və yaxud da pulsuz şəkildə mən Telegram kanalına atacağım, oradan baxa bilərsiniz. Keçid ballarını isə uşaqlar, yenə Telegram kanalında hər qrup üzrə keçid balları var. Bilirsiniz, keçəninin ballarına əsasən ixtisas seçimi edilir. Yenə abituriyent jurnalında paylaşmışam, abituriyent 2 jurnalda var Telegram kanalında, oradan baxa bilərsiniz. Zəhmət olmasa da videonu bəyənməyi və paylaşmağı unutmayın ki, daha çox abituriyentin abituriyent 4 jurnalına və bal statistika jurnalına xəbəri olsun. Özünüzə yaxşı baxın, sağ olun.